bize. Yazıb ki, px'i x üstəgəl 1-ə böləndə qalıq eləyir mənfi 1. Bunun mənası bu deməkdir. Qx'i deməli x üstəgəl 1-ə böləndə qalıq nə eləyir? Qalıq eləyir k. Bizim işimiz bu k'nı tapmaqdır. Bizim işimiz bu k'nı tapmaqdır. Bezu teoreminə müraciət eləyək. Px'in x üstə 1-ə bölünməsindən qalıq mənfi 1-dir. Bezu bizə nə öyrətmişdi? Px'i hər hansı bir x üstə a'ya böləndə qalıq p mənfi a'dır. Və ya x üstə a'ya böləndə qalıq p a'dır. Yəni bunu sıfıra çevirən qiymət nədir? Mənfi 1. Buradakı x'in yerinə mənfi 1 qoyursan. O zaman qalıq p mənfi 1, mənfi 1-ə bərabərdir. Eyni məntiqlə burada nə etməyim lazımdır? Qx'i x üstə 1-ə böləndə qalıq k'dır. Bunu sıfıra çevirən qiyməti nədir? Mənfi 1. O zaman bu qalıq q mənfi 1-dir. Yəni qx'i x üstə 1-ə böləndə qalıq q mənfi 1-dir. Və qalığın k olduğuna görə q mənfi 1 k'dır. Yəni bunun mənası bu deməkdir. Bunun mənası bu deməkdir. Bundan nəsə çəkinmək lazım deyil. Qorxmaq lazım deyil bu primitiv bir simvol. P mənfi 1 mənfi 1-dir. Q mənfi 1 k'dır. Bizim işimiz, gücümüz Q mənfi 1-i tapmaqdır. Q mənfi 1-i tapmaqsa düşünürəm ki, buradakı x-in yerinə mənfi 1 qoymaq kifayətdir. O zaman nə edirəm? X bərabərdir mənfi 1 yazaq. X bərabərdir mənfi 1 yazanda o P-nin içi nə oldu? 3x üstə 2-də x-in yerinə mənfi 1 yazanda yenə mənfi 1 yarandı. Mənə sərf eləyir. Niyə? Çünki mən P mənfi 1-i bilirəm. Bərabərdir x-in yerinə mənfi 1 yazdım. Üstə gəl 3x çıxılsın 2-də. X-in yerinə mənfi 1 yazanda mənfi 3 çıx 2 oldu mənfi 5. Axı P mənfi 1, yəni bu, mənfi 1 idi. Q mənfi 1, K idi. K çıx 5, K'ya qaldı nə? Mənfi 1 üstə 5, 4. Deməli bu şeyi buna böləndə qalıq K'dı, K'da olur 4. 12-ci sualda 4 oldu doğru cavab D bəndə. 13-cü sual. 13-cü sualın birinci sınağımızda başqa forması var idi. Yəni, sualları çalışıram, təkrar sualları olmasın, amma yaxın tipdir. Yəni, bunu da həmin məntiq.